Ucaran Məhəmməd Əmin Rəsulzadə küçəsinin sakinləri evlərində rütubətdən rahat nəfəs ala bilmirlər. Üstəlik bu səbəbdən tez-tez evlərinə əl gəzdirmək məcburiyyətində qalırlar. Bütün bunların səbəbi isə kanalizasiya xətlərinin sıradan çıxmasıdır. Bəs bu problemdən bir çıxış yolu varmı? Ətrafla sujetdə. Torpaq bax suyun içindədir. Bəs bu evdə gedir, axı fundamenti yiyilib gedir. 10 gündür mən nəfəs ala bilmirəm. Rütubətdən. Bəs biz yazıq döyürük. Nə qədər öyrə mont eləyirlər. İndi nə zamanəsidir? Ucarın Məhəmməd Əmin Rəsulzadə küçəsinin sakinləri hər yağış yağanda eyni problemi yaşayır. İllərdir mənzillərinin zirzəmsinə dolan sular evlərin bünövrəsini yuyur, nəm qoxu yaradır. Bu isə həm antisanitariya, həm də xəstəliyi mənbəyidir. Evin altına girmək olmur. Gərək bir dənə sapoq alıb girəsən. Çökürüb, mənim evimin yarısı çöküb. Çatlar əmərə gəlib, evimizdə nə bilib, qarı, iydən, qoxdan girmə adam bir avr olur, qonaq da qəbul eləyə bilir. Sakinlər deyir ki, sonuncu dəfə əraziyə kanalizasiya xətti 1970-ci illərdə çəkilib. Zamanla sıradan çıxdığından yenilənməyə ehtiyac var. Aidiyyəti qurumlara dəfələrlə müraciət olunsa da bir nəticə yoxdur. Matar vurur da o zaman. Bakkalar yığılır bura. Kanalizasiya yoxdur ki, içərisini aparsın. Köyüzdən abıraqdan qadir gedir bu damın altına doğrusu. Üç dənə motor yandırmış. Evin içi yerdən çatdığı bir, Allah hamd olsun. Rütubətdir, rütubət, oturmaq olmur, durmaq olmur. Bizim sırada bu küçədə 10-12 ev var. 17-si bu vəziyyətdədir. Bəs problem nə vaxt həllini tapacaq? Ucar rayon kommunal müəssisələri kombinatının rəisi Asəm Kərimov ATV xəbərə bildirdi ki, problemin həlli istiqamətində tədbirlər görülür. Ucarda yeraltı kanalizasiyası qurulması başlanmışdı, hələ ki, axıra çatdırılmamışdı. Yəqin ki, gələcək planlarda şəhər nümayəndəliyi tərəfindən layihələrə salınıb. Rayon üzrə, şəhər üzrə bütün küçələrdə yeraltı kanalizasiyanın qurulması yəqin ki, gələcəkdə təmin ediləcəkdir. Hələlik isə tək Məhəmməd Əmin Rəsulzadə küçəsi deyil, yağış suları quruntla dolan digər ərazilər də nəzarətdə saxlanılacaq. Səadət Əyaz qızı, Samir Cəbiyev, Əhməd Məmmədov, ATV Xəbər, Ucar.